Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir olsun dostlar. Bu dəfə sizinlə qədim Azərbaycan mətbəxindən olan zırazı bişirəcəm. Bunun üçün kartofları soyacağım. Öncə kartofları götürürəm, soyuram və suda bunu pörtlədəcəm. Kartofları soydum dostlar. İndi bunu yuyacağım və qazanda bişirəcəm. Bu cür suda pörtlədəcəm. Daha sonra bizə lazım olacaq soğan və mal əti. Deməli, soğanı doğrayıram. Üzərinə su töküb, ənənəvi qaydada su töküb pörtlədəcəm. Üzərinə duz tökəcəm ki, yaxşı pörtlənsin soğan. Sonra onu əzib, yağ tökəcəm üzərinə qovurub, əti də onun içində atıb qovuracağım. Soğanı bu cür pörtlənmiş soğanı bu cür əzirəm. Və bura nehrə yağı əlavə etdim. İndi siz hansı yağdan istəyirsinizsə ondan da tökə bilərsiniz. Ümumiyyətlə dostlar, çalışın bu kərə yağlarından az istifadə eləyəsiz. Xolesteroldur, pilənməyə səbəb olur. Ona görə mən də əvvəllər çox istifadə eləyirdim, çox yağlı yeyirdim. Ancaq ağır çəki alandan sonra, çəkimi atandan sonra mən də yağdan az istifadə etməyə başlamışam. Soğanı yağda qovurduqdan sonra əti də töküb, əti də bunlarla bərabər qovuracağım. Əti soğanla qarışdırıram dostlar, ağzını örtürəm və xırda xodda qoyuram öz-özünə bişsin. Həm yağa düşmüş olsun, qovurulsun, həm də bişsin. Bu arada kartoflar bişir, onları götürəcəm, suyunu tökəcəm və kartofu əzib püre edəcəm. Baxın dostlar, artıq ət də qovruldu. Əti də qoydum, tökdüm bir qaba tarelkaya ki soyusun. Kartof da pörtləndi. İndi kartofun üzərinə biraz duz, biraz istiot, biraz süt, 2 ədəd yumurta, istəsəniz bir dənə iri yumurta da götürə bilərsiniz. Bu əslində qədim Azərbaycan mətbəxidir. Burada məsələn Herkules yoxdur. Amma mən kanalımda məsələn yeni abunə olan insanlar deyə bilərlər ki, niyə Herkules tökürsən? Məsələn kanalımda artıq daimi abunəçilər bilirlər ki, mən dietik qidalara daha çox üstünlük verirəm və dietik yeməklər, şirniyyatlar hazırlayıram. Ona görə də bu yeməyin içinə biraz da Herkules qatmağı düşündüm. Amma siz Herkulessiz də bişirə bilərsiniz. Mən hər şeyi dietikləşdirirəm deyə ona görə də Herkules qatmağı düşündüm. Yəni Herkules əslində yeməyin dadını dəyişmir. Adamı tox tutur. Çörəksiz yeyirsinizsə adamı tox tutur. Fərqli bir dadı da olmur. Bura biraz da sarı kök tökürəm və kartof əzənlə kartofları əzirəm. Əgər çox duzlu yeyən varsa aranızda, insan orqanizmasına gün ərzində 5 qramdan artıq duz yemək məsləhət görülmür. Yəni 5 qram duz insan orqanizmasına gün ərzində normadır. Çalışın ki, o duzu yavaş-yavaş azaldasınız. Mən də çalışıram ki, azaldı. Bəzi məsələn yeməklərdə ümumiyyətlə duzdan istifadə etmirəm. Ancaq limon suyundan, sarımsaqdan istifadə edirəm. Bu arada kim dietdədirsə, istər yay, istər qış, ümumiyyətlə hansı fəsil olur olsun, su içə bilmirsə, yeməklərinə, yeməyin yanındakı qatığa, ayranına, atlamasına sarımsaq qata bilər. Sarımsaq orqanizma düşən kimi başlayır su tələb etməyə. Kartofu yaxşı-yaxşı əzirəm. Kanalımın dietdə olan abunəçiləri baxırsa, bu qidanı kimlər yiyə bilər, hansı diet təbəqələri yiyə bilər. Yeni başlayan dietə oturan insanlar qətiyyən kartof yeməsinlər. Yemək məsləhət deyil. Bu yeməyi yalnız o ki dietoloqlar deyirlər ki, çəkini möhkəmləndirmə.
Bax, həmin insanlar yiyə bilər. Tutalım ki, 5 aya, 6 aya ya 1 ilə gəlib çatıb 70 kiloya, 60 kilo istədiyi çəkiyə düşüb da, yəni bir sözlə 30 kilo, 20 kilo, 15 kilo, 10 kilo belə çəksin verib istədiyi gəlib çəkiyə düşübdür. Hə, bax, həmin insanlar az yağdan istifadə edərək, Herkulesdən istifadə edərək bu resepti hazırlayıb rahatlıqla yiyə bilər. Çörəksiz, təbii ki, çörəksiz yiyəcək. Çünki kartofu nişastanı, nişasta ilə yemək olmaz. İstəsəniz bura göyərti də səpə bilərsiniz. Əzilmiş kartofu götürüb yayıram, içinə qovurulmuş ət qoyuram. Və bunu əslində reseptində belə yazılıb ki, una batırmalıyam. Ancaq mən Herkulesin ununa batırıram. Piraşki kimi büküb az yağda qızardacam. Baxın, bu cür piraşki kimi. Əslində bu reseptinə görə una batırılmalıdır, amma mən Herkulesə batırıram, undan istifadə etmirəm. Un yemədiyimə görə, ona görə undan istifadə etmirəm. Amma sizdə əgər kəpəkli qara un varsa, kəpəkli qara una batıra bilərsiniz. Sonra qaynar yağın içinə qoyuruq, qızardırıq. Dostlar, artıq zirazı hazırdır. Əgər resepti siz də bəyəndinizsə, siz də hazırlaya bilərsiniz. Siz də nuş edə bilərsiniz. Və əgər kimsə diyetdədirsə və dediyim kimi, hansı diyetdə olan insan yeməlidir, bir ədəd mütləq salatına limon sıxıb, onu suyuna qədər içməlidir ki, onun tərkibindəki yağ və kartof kökəlməyə səbəb olmasın. Bir də çalışmaq lazımdır ki, bu cür yeməkləri mütləq günorta vaxtı yiyəsiniz. Axşam vaxtına saxlamayın. Hə dostlar, bu qədər. Əgər paylaşdığım yemək reseptləri, ümumiyyətlə paylaşdığım materiallar, dietik yeməklər, dietik şirniyyatlar sizin də xoşunuza gəlirsə, kanalımı bəyənin və abunə olun. Həmçinin abunə olarkən zəng işarəsinə tıxlayın ki, kanalda paylaşdığım video ilk sizə də bildiriş geçsin. Həmçinin də fikirlərinizi rəy bölməsində yazın. Mənim üçün çox maraqlıdır. Bölüşək. Bəlkə bu hansısa Azərbaycanın qədimdə, hansısa bölgəsində daha məşhur yeməkdir. Oldu, bu qədər. Sağ olun.